olsun. Real'da siz önceki bırakışlarımıza da bildirdiğimiz üzere bugün 5. Milli Kitap Sergisi artık öz işine başladı. Belki kitap sergisinde 70 binden çok kitaplar nümayiş olunur. Yanımda ise Qanun Nəşriyyatının direktörü, Milli Kitap Sergisinin təsisçisi Şahbaz Xudoğlu var. O bize serginin bağlı daha etraflı məlumat verecek. Her vaxtınız xeyir olsun Şahbaz müəllim. Hoş gördük sizi. Salam, hoş gördük sizi. Bugün Milli Kitap Sergisi işe başlayıb. İyun ayının 4-ünə qədər devam edəcək. Gördüyünüz kimi burada çoxlu kitablar var, nəşriyyatlar var. Həm yeni kitablar var, həm köhnə kitablar var, həm naşirlər var, həm də yazıçıların özləri var. Özləri öz kitablarını təqdim edirlər. Saat 2-dən itibarən bizim tədbir açılacaq və Yazıçılar İttifaqı, Milli Məclisin üzvləri falan bunlar iştirak edəcəklər hamısı. Ondan sonra panellərimiz var və bu panellərdə ədəbiyyatı, kitabı düşündürən məsələlər əsas müzakirə mövzusu olacaq. Bu bir həm kitab ətrafında bir şənlikdir, bayramdır. Bu bayram əhvaliyyatını, bu kitab festivalının həyata gəlməsində rolu olan bütün insanlara, o cümlədən Bakı Şəhər İcra Hakimiyyətini, daha doğrusu İçəri Şəhərin deməli rəhbərliyinə, o cümlədən müəllif Əqli Mülkiyyət Agentliyinə, Mədəniyyət Nazirliyi və s. əlaqəli təşkilatlar var ki, o təşkilatlar bu möhtəşəm tədbirin keçirilməsinə razılıq veriblər. Biz də buradayıq. Bu 9 gündə bütün gələn deməli kitabsevərləri qarşılayıb yola salacaq. Şahbaz müəllim, məsələn, alıcılar daha çox hansı kitabı, hansı janrda olan kitablara üstünlük verirlər? Ən müxtəlifdir. Əsas odur ki, bütün janrlarda kitablar var. Əvvəllər belə yox idi. Amma indi var. Yəni, dünyanın ən yaxşı, deyək ki, ən çox satılan kitabı da bugün Azərbaycan dilində var. Həm klassik əsərdə Azərbaycan dilində var. Yəni, uşaqlar, məktəblilər, ondan klassik əsər axtaranlar, müasir, modern əsər axtaranlar da hamısı bu Milli Kitab Sərgisində axtardıqları kitabı tapa bilərlər. Çox sağ olun Şahbaz müəllim. Xatırladım ki, mənim müsahibim Qanun Nəşriyyatının direktoru, eyni zamanda Milli Kitab Sərgisinin təsisçisi Şahbaz Xudoğlu idi. O bizə sərginə bağlı daha ətraflı məlumat verdi. Elə sizin də gördüyünüz üzrə sərgidə böyük insan axını müşahidə olunur. Belə ki, burada hər yaş kateqoriyasından olan insanlar iştirak edirlər. Mənim bu saata çatdıracaqlarım bu qədər. Daha ətraflı məlumatı növbəti buraxışlarımda çatdırmağa çalışacağıq. Odur ki, gözünüz realda olsun.